Salam dəyərli izləyicilər, sizə qarşımda duran Türkiyə istehsalı olan Üstmaq firmasının səyyar taxıl təmizləyənini təqdim etmək istəyirəm. Aqreqatımızın bir çox üstünlükləri vardır. Bu üstünlüklərdən biri də bayaq qeyd etdiyim kimi səyyar, yəni daşına bilən olmasıdır. Bu da sizi digər nəqliyyat xərclərindən azad edəcək. Aqreqatımızın əsas hərəkət verici hissəsi olan mühərriki haqqında məlumat vermək istəyirəm sizə. Mühərriki həm 220, həm də 380 volt gərginliklə işləyə bilir. Aqreqatımız gördüyünüz bu 3 hissəli ələklər vasitəsilə və həmin ələklərin daxilində yaranan hava axını vasitəsilə taxılınızı saman və digər qarışıqlardan təmizlənməsini yüksək dəqiqliklə həyata keçirə bilir.